biber yiyemeyim yok. Yanar sana alışım gözüm. Menden el çekeyim. Bu hafta sizce kimden değiller? Sizin yazdığınız sualları cevaplandırmaya geldi. Bəli, bəli, senden değiller. Baxaq görək məndən nə deyirlər. Əziz dostlar, nəhayət ki, bizdə belə bir şərait yarandı. Sizin suallarınıza cavab verməli oldum. Sualım yox, təklifim var ki, özünə başqa iş tap. Başqa iş nə tapım mən özümə? Yəqin yaşlaşanda, Cəmilə xanım, başqa bir iş taparıq inşallah. Növbəti sual, namı qardaş, özündən sonra meyxanda kimi canavar görürsən? Maşallah. Bizim meyxana sənətində bir çox canavar meyxanacılar var. Onlardan biri Rəşad Dağlıdır, Vüqar Biləcəridir və bir çoxları var. Amma özündən sonra görməyin məsələsi biraz bəlkə onların da xətrinə dəyər. Ona görə onu demək istəmirəm. Bir neçə dəqiqə ərzində bütün dünya sizi eşitsə nə demək istərsiniz? Nə demək istərdim? Oho, suala bax. Bütün dünyaya yox, mən o sevməyən insanları demək istərdim ki, mən əl çəkin, belə deyə bilərdim. Bilirəm, onsuz da cavab verməyəcəksiniz, amma soruşum yenə. Sizcə Pərvizlə Türkan yoxsa Aygünlə Namiq? Oho. Valla, mən düşünürəm ki, bu duetləri belə müqayisə eləmək məntiqli deyil. Mən belə düşünürəm. Rauf Leyloş, ha. Sizi sevmək günah mı? Yox, niyə günah olur? Savab dəksinə. Borca pul istəyənləri necə yola verirsən? Oho. Yola vermirəm, düzün deyirəm ki, yoxum. Rəvayətin davamını niyə gətirmirsiniz? Rəvayət ümumiyyətlə müəyyən dövr üçün aktual idi, yaxşı idi, uğurlu idi. Amma indi elə ki, necə deyim, mən düşünmürəm ki, o vaxtı kim uğurlu olur. Çoxları sizi tənqid etdi ki, Aygün Namiqi məşhur etdi. İndi isə siz Aygünlə duet oxumaq istəmirsiniz. Onunla bu soyuqluğun əsli səbəbi nədir? Bu məsələdə o qədər səbəblər var, bu məsələdə o qədər söhbətlər var ki, mən o barədə, onlar haqqında danışsam ya boş zamanımı itirəcəm, çünki bəlkə də aylar lazımdır bu məsələ. Eyni zamanda da ola bilər, həyamızı, abrumuzu itirərik. Ona görə çox dərinə gedmək istəmirəm, üzürlü sən. Görək bir ağayar qardaş nədir? Palatka toylarında yenə meyxana deyib deyişərsiniz. Ümumiyyətlə, bu mövzu bəzən başqa cür çatdırılır insana. Palatka, mən belə deyək, ruhumun ən bəlkə də rahat olduğu bir yerdə. Hətta mən öz toyumu da palatka denəmək istəyirdim. Sadəcə soyuq vaxtlara düşmüşdü, ona görə hətta elə bir restoran seçdim ki, biraz palatkaya oxşasın, içində ağac filan. Böyük məmuniyyətlə deyərdim, amma bəzi acı həqiqətlər var. Növbəti sualımız, digər meyxanaçılarla niyə eyni verilişdə görünmək istəmirsiniz? Konkret belə bir şey yoxdur ki, meyxanaçılarla mən efirdə görünmək istəmirəm. Müəyyən meyxanaçılar var, onlarla görünmək istəyirəm. Səbəb də ki, bilmirəm, bu dar çərçivədə bunu izah edə bilərəm, yoxsa yox. Zamanında, ümumiyyətlə, meyxanaçıların, mən yəqin ki, bilirsiniz, əksəriyyəti hamısı birləşib mənə qarşı məni yıxmaq istəyirdilər və şükür Allah ki, o döyüşdə mən qalib gəldim. Ümumiyyətlə, o məsələlərdə o qədər belə lazımsız söz-söhbətlər var ki, ona görə mən çalışıram uzaq olun. Göyçayda toyuma dəvət etsəm qiymətdə hörmət edərsinizmi? Bir yerli kimi. Eləyərəm, əlbəttə. Mənə mahnı yazmağı öyrədərsiniz, müəllimim olarsınız. Mahnı yazmağı bilmirəm, elə bir öyrətmək olmur. Mahnı yazmağı özünüz görürsünüz ki, bir çox insanlar var ki, onların ali təhsili var, amma baxırsan, mahnıda savad var, təhsil var, amma ruh yoxdur. Yəni, mənə gəlir, birinci o ruh olmalıdır, o təb olmalıdır. Sonra o savadı öyrənirsən, o daha gözəl olur. Ona görə, əgər yoxdursa, mən öyrədə bilmərəm. Özüm gücən öyrənirəm, yavaş-yavaş. İlk meyxana dediyin qonşun İbişlə yenə də deyirsən. Yox, çoxdan da görmürəm, çoxdan da demirəm. Ümumiyyətlə, mən uzun zamandır meyxana demirəm.
sizi meyxanadan pul ayırdı, yoxsa yenilik etmə həvəsi? Mən sizə bir şey izah edeyim. Bəzən bunu bəlkə də bəzi meyxanaçıların dilindən eşidirlər cəmaat. Meyxanada olan qazanc mahnıda yoxdur bunun bir mənalı. Yəni çox adam deyir ki, bəlkə belə fikirləşir ki, orada çox pul var ona görə. Çünki meyxana elə bir şeydir ki, şəxsən mən özümdən danışıram. Mən meyxanada qazandığım pulu mahnıda qazana bilməmişəm. Elə olub ki, 100 min manat pul qazanmışam bir gün içində. 200 min manat pul qazanmışam. Adam imkanlı adamdır, qəfil mənə məclisdə görür və bu pulu xərcləyir mənə. Müğəmmilikdə elə bir o qədər də qazanc yoxdur. Sadəcə yaradıcılıq var. Məsələn, meyxanada belə idi ki, mən hər gün işləyirdim və mən yaradıcılığa, efirlərə vaxt ayıra bilmirdim. Hətta dövlət tədbirlərinə gedə bilmirdim. Və mən başa düşdüm ki, burada ancaq pul qazancı var. Sizin bir oğlunuz var, bir də balaca qızınız var. Yox, belə deyil məlumat, amma mən bilirsiniz ki, belə şeyləri danışmağı xoşlamıram. Doğrudanmı sizin avtomobilinizdən Azərbaycanda bir dənədir? Yox, çoxdur. Sadəcə olaraq, yəni həmin marka ilk olaraq mənim üçün gəlib. Yəni Azərbaycanda olmayanda ilk mən onu gətirmişəm və bu doğum günümdə özüm-özümə hədiyyə eləmişəm. Ondan sonra təbii ki, var o maşından. Elə də bahalı maşın deyil, belə qeyri-adi bir şey deyil. Mir Yusuflə duet təsəvvür edə bilərsiniz? Ola bilər, ola bilər. Niyə bu meyxanaçıların sizi gözü götürmür? Bu normal bir şeydir, insan psixologiyasıdır, normal bir şeydir. Nədən ki, gözü götürmür, hətta elələr var ki, mən qazandığım uğurun 5%-ni qazanmıb, elə bir məsləhət də verirlər ki, belə elə, belə elə. İlkin Şükürov buymuş, mənim qardaşım oğludur. Suallarda mən seçməmişəm, amma biləsiniz. Zaten seçirdim, orada suallar var ki, onları cırıb tuğlayardım. Rəvayətlə bir anın içində populyar oldum. İlk məşhurluqdan nələr keçdi ağlamdan? Valla bilmirəm nələr keçdi, amma təbii ki, böyük bir sevinc hissiydi. Mən bu arada danışmıram. Rəvayət efirə gedən kimi mənim telefonum o qədər zənglər gəldi ki, 5 dəqiqə içində telefon söndü. Populyarlıq məni çaşdırmadı, cızığımdan çıxmadı. İndi var da elə insanlar ki, 2 dəfə efirə çıxır. 3 dənə SMS gəlir, 4-cü də artıq bu düşüncələri dəyişir ki, hamı ölür məndən. Zümrüd Bədəlova, mənim ən yaxın izləyicim, heç ağlıma gəlməzdi, tanımadım. Bir neçə günə 40 yaşın olacaq, tanıdım. Qoca alırsam, yenə tanıdım. Sənə acı biber hədiyə edəcəm, ye zəhər kimi ol, qadınlar səni bu qədər sevməsin. Oho, Zümrüd xanım, bilmirəm sizin arzularınıza qoşulum, yoxsa yox. Xətriniz əziz olduğuna görə 50% qoşuluram arzunuza. Bibəri yiyərəm, eybi yox, amma sevməmək məsələsi yazıq da biz ümumiyyətlə o sevgilərlə yaşayırıq. Allah verdi, yol çevi necə biri kimi tanıyırsınız? Allah verdi, mənim gözəl bir insandır. Var olsun ki, onun da müəyyən məsləhətlər, tövsiyələr olub mənim sənət həyatımda. Axırıncı görə onu sıxıram. Görüm nə çıxacaq. Məsələn, balaca sualdır belə. Çox böyüdür. Çətin sualdır bu. Balakənə toya neçə gələrsən? Ən çətin sualdır. Mən zarafat edirdim, sonra başa düşdüm. Doğrudan çətin sualdır. Çünki mən efirdə qiymət deyə bilmərəm müəyyən səbəblərdən. Suallarınız üçün təşəkkür edirəm və doğrudan da X Magazinə mən təşəkkürümü bildirmək istəyirəm ki, bizə doğrudan da suallar yazırsınız. Mən işdən cavab vermək istəyirəm, amma başa düşürəm ki, mümkün deyil. Hətta bu sualları da yazanda mən bir 5, 6, 7 sualı oxudum, sonra gördüm çatdıra bilmirəm. Yəni iş, güc, beyin çatdırmır, sağ olsunlar. X Magazin əməkdaşları kömək eləyiblər və belə bir şərait yaradıblar. Minnətdaram suallarınız üçün, çox sağ olun.